Köpek Olly diş həkimi qəbulu zamanı xəstələrə rahatlanmağa kömək edir. O ayda 3 dəfə işləyir və bunun üçün yemək alır. Xəstələr deyir ki, Olly öz işini çox yaxşı görür. Gigiyena mütəxəssisi olan April Klein keçən il əsəb xəstələrinin narahatlığını aradan qaldırmağa kömək edə biləcəyini başa düşür və bundan sonra 4 yaşlı itini işə gətirməyə başlayır. Ruhi xəstələrin dişini müalicə edən April, məsk bu xəstələrin diş müalicəsi zamanı itə görə çox sakit olduqlarını bildirir. Araştırmalarda tapılan sübutların dörd ayaqlı bir dostla cəmi 5-20 dəqiqə vaxt keçirməyin insanlarda stress hormonu kortizol səviyyəsini aşağı sala biləcəyinə diqqət çəkir.